Buradan geldi bura. Sonra indi burada yok. Sonra gidesi bura. Daha sonra bura. Kefçi var burada. Kefçi. İtalyanlar demiş ki kefçi. Left? Left? Bu ne? Ha? We should buy ticket, yeah? Karısı bu kitaplar geldiler de kefeliler. Kefil, iş günüdür. Bunlar burada çoklardaki pensiyonerlerdi. Ştivler indik. Pensiyasını alıp kefeliler. Efra? Tamam. İngilizce yoktu. Sun ya senin mausoleyi. Burada nasıl? Çerniği renk çok, çok aktualdı bunun ancığında. Is it from? Yeah, pavilion is not torn. Huh? It's not torn. Behind the pavilion, there are 290 steps. You will climb up.
Then you can see Tong. Just a souvenir. In Emperor Tong, we see the turtle carried on a stone. Cabinet. And here, we cannot see the turtle, just a carving. Mountain carving. Let me see. Yeah. Bilmiyorum, məktəb uşaqlardır, yoxsa universitet uşaqlardır. Gəlirlər bura. Where are we going? And the president was buried behind the building. But in the building, there is his white marble statue. Sitting white marble statue. Transported from Paris. His son, yeah, paid for a famous artist. Uh-huh. That carved his sitting marble statue. Yeah, go up, we can see. Balatçı gəlməkdən imtina elədi ora çıxmağı. Xahiş elədi ki, mən deyir, gəlməyim ora. Həqiqətən çox yeriyib məndən. Bir gedə baxaq. Çıxa bilirik ora. 2000-dən çox yəni. Pilləkan var burada. Yoxsa 200-dən çox. Gedir yavaş yavaş. Ya pizza da atırlar. Nəzir qoyurlar. Bunu bilmirəm nədir. Bunu Emeyşanda mən görmüşəm. Sichuanın Çengdu şəhəri var orada. Emeyşan dağlarında. Qarası bir dənə lazım geri danışa bilmirəm. Nəhayət ki çıxdım. Çıxmağa dəyər. Hoppa. Nanjing şəhəri. Sən Nanjing qızları. Əslində bura gələnlər bəlkə də Nanjingdən deyil. Başqa rayonlardandır. Başqa. Nəsə çox informasiya bilmirəm bu vaxtda. Burada bizim oxuduğumuz Wikipediyada açılmır, YouTube açılmır ki, biləsən bu vaxtda. Videoda da ki, yalnız kitab saytları açır. O da ki, aha, bunlar nəsə baş əyirlər. Video çəkmək olmaz, həmşəki kimi biz Azərbaycanlı olduğumuzu göstərmişik. Bizim Azərbaycan xalqı mərd xalqdır, qorxmaz xalqdır. Bu cür pəcə ağa. Buradakı rəhmət yazan burada.
Hər halda kişi yaxşı kişi olur ki. Onun boydan mazır etkilər. Sən yatsın kişi. Qardaş deyir ki, xahiş eləm çəkmə də. Bir də daha çıxdıq çölə. Bir artıq gec idi. Burada siqara çəkmək olmaz. Qəti qadağandır. Nə olmasa da siqareta görə adamı bitər eləyərlər. Burada. Bunlar nədir? 5 dəqiqəyə şəkil. ₩20 ₩400 100 manatdır. 400 yuan, hə 100 manatdır. İndi hesablama olar. Burada belə peçatları da var onların. Hansı ki 120 yuanadır bu. Aşağıda belə bir dənə nəsə əmələ gətirirlər. Mən o vaxt da Şanxayda gələndə, 9 il bundan əvvəl gələndə özüm üçün düzəltdirmişdim. Belə bir dənə. Kitay dilində adı tapırlar. Nə bilmiyorum, bunların həmin kitabı olar, yoxsa ya qalın bir dənə kitabda, bütün adlar var orada. Adı tapırlar, kitay dilində yazırlarını. Azərbaycan dilində yazdıra bilirsin. Bu nəsə daşdır, elə verir. Giz-giz şeylərdir. Hə, giz-giz şeylər satırsınız. Bu da ki, nəsə qoz, düzətmə qozdur. Bu da saatdır. Hər halda kişinin saatları var o. Bu arabaqdır. Nəsə. Sesi. Deyir məni çəkmə. Məni. Görsən qardaş siqara çəkir. Bu iki tuvalətdir. Neyse, sağ olun. Özünüzə müqayət olun.